Azərbaycanın zəngin mətbəx mədəniyyəti və ləziz yeməkləri həmişə həm yerli, həm də xarici turistlərin ən çox zövq aldığı məqamlardan biridir. O da faktdır ki, Azərbaycanın hər bir bölgəsinin, hər bir diyarının öz ayrıca fərqli bir mətbəx düsturları və fərqli xörəkləri var. İndi isə təsəvvür edin, siz qonaqlara sadəcə bu fərqli yeməkləri dadmağı yox, həm də onu necə hazırlanmağı öyrənməyi, bu xörəklərin hazırlanmasında iştirak etməyi də təklif edirsiniz. Əmin olun ki, həm yerli, həm də xarici turistlər dadtıqları ləziz xörəkləri necə hazırlamaq qaydasını onlara da öyrətdiklərinə görə sizə minnətdar olacaqlar. Bu biznesi yaratmaq, bölgələrin fərqli, yerli mətbəx nümunələrini həm öyrədən, həm təbliğ edən, həm də tanıdan biznes böyük maraqla qarşılana və ailə büdcənizə əlavə gəlir gətirə bilər. Bunun üçün tələb olunan isə sadəcə səliqəli, gigiyenik qaydalara cavab verən mətbəxə və bir də hazırlanacaq təamları dadmaq imkanı verən süfrəyə sahib olmaqdır. Hazırlanacaq xörəklərin çeşidini isə özünüz təyin edəcəksiniz. Təndir çörəyindən, lavaşdan başlayaraq, turistlərə ən mürəkkəb düstura malik qazan və manqal xörəklərinə qədər istədiyiniz xörəklərin hazırlanma qaydasını öyrədə bilərsiniz. Əsas odur ki, bu xörəkləri sevə-sevə, bacarıqla və yüksək səviyyədə hazırlaya biləsiniz. Bunlara sahibsizsə, siz uğurlu bir mətbəx gəzintisi layihəsinə start verib, elə bu yay xeyli əlavə gəlir əldə edə bilərsiniz. Yeni biznes ideyanız uğurlu olsun.